Ona görə nəyin harada baş verdiyini bilmək mühümdür. Bu informasiya bizə qəfil dəyişikliklərə hazır olmağa kömək edəcək. Dünyaya baxış proqramına Əsgər və Emillə baxar. Hər gün Amerikanın səsi nöqtə orda. Bugün dünyaya baxışda izləyəcəksiniz. İran Şahının oğlu intihar edib. Avuşun yeni konfesi öz işinə başlayıb. Michael Jackson'ın ölümündə həkim iqdam olundu. İndi günün xəbərləri ilə ətraflı tanış olaq. Dünən İran Şahının kiçik oğlu intihar edərək dünyasını dəyişib. İran Şahının kiçik oğlu Əli Rıza Pəhləvi bugün Boston şəhərində yaşadığı evində intihar edib. Onun böyük qardaşının web səhifəsində yerləşdirilmiş məlumatda deyilir ki, İranda vəziyyətlə əlaqədar güclü stres keçirən Əli Rıza Pəhləvi atası və gənc yaşlarında bacısını itirəndən sonra özünə gələ bilməmiş və həyatına son qoymuşdur. Onun 44 yaşı var idi. İran Şahı Məhəmməd Rıza Pəhləvi 1979-cu ildə İslam inqilabından sonra hakimiyyətdən devrilmişdi. O, 1980-ci ildə sürgündə yaşadığı Qahirədə vəfat edib. İranın müvəqqəti xarici işlər naziri İraqa səfər edib. İranın dövlət mediası bildirir ki, ölkənin xarici işlər naziri vəzifəsini icra edən Əli Əkbər Salehi İraq rəsmlərinə xarici qüvvələrin İraqı tez bir zamanda tərk etməli olduğunu deyib. Cənab Salehi bu açıqlamanı İraqda yeni hökumətin təşkilindən sonra bu ölkəyə ilk səfəri zamanı, bugün Bağdadda İraqın xarici işlər naziri Xoşyar Zəbari ilə birgə mətbuat konfransında verib. İranın İrna Xəbər Agentliyi Cənab Salehi istinadən Tehranın İraqın ərazi bütövlüyü, stabillik və müstəqilliyinə inandığını bildirib. O deyib ki, İraq xarici qüvvələr olmadan da öz müstəqilliyini təmin edə bilər. Dünya Baxış Xəbər Bülletini izləyirsiniz. ABŞ-ın xüsusi nümayəndəsi yenidən Cənubi Koreyanı əmin edib ki, Birləşmiş Ştatlar heç zaman Seula dəstəyini əsirgəməyəcək. Stephen Bosworth Koreya yarımadasında gərginliyin azaldılmasının həlli yollarını müzakirə etmək üçün Çinə səfər edən zamanı bu sözləri deyib. ABŞ-ın Şimali Koreya məsələləri üzrə diplomatı Seulu tərk etməzdən əvvəl bildirib ki, Cənubi Koreyalılar iki ölkə arasında əlaqələrin çox güclü olmasına əmin olmalıdır. Bugün Cənubi Koreya Xarici İşlər Naziri və onun Şimali Koreya ilə nüvə danışıqlarına dair xüsusi nümayəndəsi ilə keçirilən danışıqlarda Bosworth deyib ki, Birləşmiş Ştatlar heç vaxt Seula Şimalla altı tərəfli danışıqların bərpasına razılıq verməsinə təzyiq göstərməyəcək. Bugün ABŞ-ın yeni kongresi öz işinə başlayıb. Respublikaçıların nəzarəti ələ keçirdiyi nümayəndələr palatası Prezident Barack Obamanın səhiyyə statları proqramını rədd edəcəyini elan edib. Sabiq spiker Nancy Pelosi-nə əvəz edən Respublikaçı John Boehner bu proqramın bahalı olduğunu və iş yerlərinin itirilməsinə səbəb olacağını deyir. Respublikaçılar gələn həftə rədd edilməsi üçün islahatlar planının səsə çıxarılmasını istəyir. Nümayəndələr palatasının demokrat üzvləri isə Respublikaçıların planını tənqid edir. Michael Jackson'un həkimi Populduzun ölümündə ittiham olunub. Dünən Los Angeles prokurorları hakimə bildirib ki, Populduz Michael Jackson'un ölümündə onun həkimi də günahkar sayıla bilər. İddialara görə həkimin yanlış müalicələri 2009-cu ildə Populduzun ölümünə yol açıb. Prokurorlar bu arqumenti dünən keçirilən ilkin məhkəmə dinləməsində açıqlayıblar. Dinləmədə Michael Jackson'un şəxsi həkimi Conrad Murray'in bilməyərəkdən qətlə yetirmədə ittiham olunub-olunmayacağı müəyyən edilməli idi. Rəsmlər iddia edir ki, Murray Jackson ölməmişdən əvvəl ona güclü dozalı dərmanlar verib. Dünən keçirilən dinləmədə Jackson'un ailəsinin bir neçə üzvü də iştirak edib. Bugün dünyaya baxışda səs atdıracaq xəbərlərimiz bu qədər. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Emil Uliyev sizinlə xudahafizləşirəm. Siz Amerikanın səsini həmişə olduğu kimi 3w.amerikanınsəsi.org-da izləməyə davam edin. Sabah eyni ünvanda görüşənə dək.